Salam, hər vaxtınız xeyir əziz izləyicilərimiz. Üzə layihəsində yenə görüşünüzə gəlmişik. Bu dəfə də Azərbaycan musiqisindən danışacağıq və bunun üçün çox maraqlı bir qonaq dəvət etmişik. Opera ifaçısı Ülvi Qılıç bugün bizimlədir. Xoş gəlmişsiniz Ülvi. Təşəkkür edirəm Vəlvə xanım dəvətimizə görə. Sağ olun, yaxşı olun, yaxşı olun. Son illərdə sizi çox az görürəm. Bir müddət opera balet teatrında Koroğlu ifa edən zamanlarda daha çox gündəmdəydiniz. Həm mediada, həm ümumiyyətlə yəni fəaliyyətiniz qızğın gedirdi. Amma bu son illərdə sanki elə biraz fasilə vermişsiniz ya işlər gedirmi? Niyə gündəmdə yoxsunuz? İşlər gedir. Sadəcə gündəmdə olmaq üçün gərək aşırı təlxəy olasan. Mən də təlxəy olmaq fikrim yoxdur. Əgər sənətdirsə, Hodri meydan, dünyanın harasına istəyirlər mənə aparsınlar. Əgər o zal ayağa durub, ifa, mənim ifamdan sonra əl çalmasa ayağa durub, mən bu sənət tamamilə tərk edərəm. Amma belə, bilirsiniz, həm də İradə xanım o qədər cəmiyyətə savadsız insanları, savadsız müğənniləri, bilgisi olmayan jurnalistləri dırnaq içində. Yəni, aparıcılar gəlib gündəmə, yəni heç bir savadı olmayan. Və bunlar insanların zəhnini çirkləndiriblər öz savadsızlıqları ilə. Bax, ona görə bugün mən yoxam gündəmdə. Amma məsələ burasındadır ki, Ülvi, siz elə bir musiqimizdə, elə bir sahədə yəni ixtisaslaşmışsınız ki, yəni, əslində böyük ehtiyac və tələbat var o sahəyə və çox sadəcə az insanlar məhz o sahəyə, çünki buna həm də istedad və o mükəmməl səs imkanları lazımdır ki, opera ifa etsin. Təbii ki, operanın səhnəsində ifa edə bilsin. Və sadəcə bu qədər az olan ifaçılara əslində diqqət qayğı daha çox olmalıdır. Çünki onların sənətləri əslində mən sizin xatırlayıram 2011-ci il idi səhv etmirəmsə Koroğlu partiyasını ifa edəm. Həddindən artıq belə yüksək qarşılanmışdı. Həm tamaşaçılar tərəfindən, həm mətbuat tərəfindən və çox gözəl də alınmışdı. Bilirsiniz, yenə deyirəm, o sizin dünya görüşünüzdən irəli gəlir. Opera çox çətin sənət. Opera gündəm deyil. Bəli. Opera sənət. Oradan başlamaq istəyirəm ki, sənətdir. Bu insanın gərək heç bir problemi olmasın. Yəni, heç bir problemi olmalı opera müğənnisini. Necə ki, bu bütün dünya praktikasında elə sizinlə bundan öncə də biraz söhbət elədik. Bu Mario Lanz'ın həyatını kimsə oxusa görəcək ki, ona bir varlı şəxs onu himayəsinə götürüb və onun təhsil aldığı vaxtda və dünya səhnəsinə çıxana qədər o adam ona arxa olub. Opera sənəti belə bir sənətdir. Opera sənəti toyda gedib oxuyub, sonra gəlib sən opera oxuya bilməzsən. Çünki bu səs dəyişkənliyə uğrayacaq. Səndə milizmatizm əmələ gələcək səsində, o xırdalıq əmələ gələcək, əgər sən sırf 6-8 oxusan, toy oxusan və sonra gəlib opera oxusan, istər-istəməz bu sənin boğazında öz ahəngini görsədəcək. Razıyam əslində. Başa düşürsünüz, siz bir ari oxuduğunuz yəni, yerdə bir Azərbaycan xırdalıq əmələ gələcək. İstər-istəməz əmələ gələcək bu. Artıq çünki bu şuur altı siz bunu yerləşdirəcəksiniz beyninizə. Opera müğənnisi o qədər rahat həyat yaşamalıdır ki, onun sırf belə pis çıxması, gündə 3 dəfə qidası olmalıdır və gündə 2 dəfə məşq eləməlidir konsertmeisterlə, yəni piyanistlə. Və yenə deyirəm, o heç nə düşünməməlidir, sadəcə sənət düşünməlidir. Fankəs onu etdi, fankəs maşın aldı. Bilirsiniz, belə şeylə gündəmə gəlməlidir opera müğənnisi. Bax, təbii razıyam dediyiniz fikirlərlə. Siz, səhv etmirəmsə, opera və balet teatrında müqavilə ilə bəli, mən müqavilə çalışmışsınız. Bəli, opera solisti olmuşsunuz. Niyə müqavilə ilə? Niyə sizin kimi opera ifaçısını, opera və balet teatrı yəni əməkdaş kimi qəbul etmir, yoxsa özünüz istəmirsiniz?
Yox, qəbul etmir deyəndə ki, yəni daimi bir oranın solisti kimi fəaliyyət bəli. Yox, mən müraciət elədim, dedilər sadəcə vakansiyamız yoxdur və yerimiz yox, ştatda yer yox. Köroğlu ifa edən var mı indi opera və balet teatrında? Köroğlu oynayan var. İfa başqa şeydir. Bu tam fərqli şeylərdir. Aha, deməli vakansiya yoxdur və sizi qəbul etmədilər. Hə, vakansiya yoxdur və Köroğlu tək səs deməkdir. Köroğlu ümumi bir ölçü olmalıdır Köroğluya. O səhnədə görünməlidir. Və necə ki bugün dünya arenasında oxuyan opera müğənnilərin öncə vizual baxırlar. İndi səs ikinci dərəcə keçib nədənsə. Birinci onun vizual görünüşünə baxırlar, onun boyuna baxırlar, onun ümumi görüntüsünə baxırlar, sonra onun səsinə baxırlar. Yəni ən çox yəni indi teatrlar şov xarakterinə keçdiyinə görə və modern operalar qoyulduğuna görə indi daha modern insanları götürürlər. Səs ikinci dərəcəyə keçir, amma əslində səs birinci yerdə olmalıdır. Yəni mən bunu qəbul etmirəm. Aydın da. Ümumiyyətlə, o opera solistlərinə nəzər yetirəndə sırf opera ifa edən popülyar sənətçilərimiz arasında mən Fidan xanımın adını çəkə bilərəm, popülyarların arasında Samir Cəfərovun adını çəkə bilərəm və bir də muğam ifaçıları var ki, onlar da operanın solisti hesab olunurlar. Çünki bizim opera və balet teatrının səhnəsində Leyli və Məcnun, Aşıq Qərib və digər yəni tamaşalar var ki, bəli, onlar sırf muğamla əlaqəlidir və həmin o muğam ifaçılarını da o solistlərdən hesab edərək. Amma sırf klassik musiqiyə gəldikdə, məsələn, Fidan Hacıyeva, Samir Cəfərova çəkə bilərəm və bir zamanlar Azər Zeynalov da ifa edirdi bə, orada. Bə, bilmirəm, indi orada çalışır, yoxsa yox, məlumatsızam. Maraqlıdır. Hazırda Fidan xanım Hacıyeva çox fərqli istiqamətlərdə yəni iş aparır. Bu da bir opera ifaçısıdır. Sizin də fərqli işlərinizi görmüşük, izləmişik, hətta duetləriniz olub. Bir müddət İlhamə xanımla bir yerdə də çalışmışsınız, digər ifaçılarla da müəyyən duetləriniz olub. Maraqlıdır. Opera digər deyəndə bir Xumar qadın var. Bir də ümumanla olub, rock müğənnisində duetimiz olub. Aha. Klipimiz var. Onu məlumatım yoxdur ondan. Yəni, onu normal qəbul edirəm. Mən normal qəbul edirəm. Yəni, amma Xumar Qadimova ilə ifa etdiyiniz duetdə sizin partiyanız maraqlıdır. Yəni, necə oldu ki, Xumar Qadimova ilə duet oxumağa razılıq verdiniz? Biz ümumiyyətlə bu duetdən qabaq tanışıydıq. Heç duet ikinci dərəcəli idi. Yəni biz ondan qabaq tanışıq, dostluq eləmişik. Yəni ondan qabaq da bir yerdə çox olmuşuq. Yəni bir səmimiyyət yarandı aramızda, sonra duet yarandı. Yəni biz bunu belə duet oxuyaq, kiməsən özümüzü görsədək, yəni bu mənada yəni onun yəni ki sırf özünün bir auditoriyası var, onun da ehtiyacı yoxdur. Və mənim də yəni bir klassik müğənni kimi yəni kiməsə nəsə göstərmək fikrimdə. Sadəcə bunu elədik və çox maraqlı oldu həqiqətən. Yəni sırf ümumiyyətlə Xumar Qadimovanın yaradıcılığını necə də qiymətləndirərdiniz? Sənətini və yaradıcılığını? Yaradıcılığını mən sizə deyim, çox gözəl. Çünki bilirsiniz, yeganə bizdən müğənnilərdən və bəstəkar müğənnilərdən belə deyək də biridir ki, onun mahnılarını Yıldız Tilbə oxuyub və Türkiyədə bir neçə müğənni daha oxuyub ki, onun iş orasıdır ki, Yıldız Tilbəni Tarkan oxuyur, Yıldız Tilbə Xumar Qadimovadan oxuyur. Yəni, demək bu insan nəsə özünə məxsus bir şey yazır ki, o insanı, qarşısındakı insan ona maraq doğrulur ki, o götür o mahnısını oxuyur. Duyğular baxımından soruşmadım, peşəkarlıq baxımından soruşdum. Öz düşündə peşəkardır. Özünün yəni oxuduğu tərzdə peşəkar müğənnidir. Yəni o o tərzin adını bilmək olar. Arabesk. Yəni bizdə Xumar Qadimovanın oxuduğu bizdə yoxdur. Bizdə o janr yoxdur. Arabesk janrı. Biz o türk sırf türk janrıdır. Arabesk janrıdır. Türkiyə janrı. Türkiyə janrı.
janrıdır. Bəli, sırf Türkiyə janrı, amma Azərbaycan janrı. Xumar qadın onu Azərbaycanlaşdırıb belə bir şeydir. Yəni özünə məxsus edib onu təqdim edir. Çünki niyə görə suallarımı yəni belə ünvanlayıram? Xumar Qadımovanın özünün də yaradıcılığı, yəni bir mənalı qarşılanmır. Onu da tənqid edənlər var. Məhz onun ifasını və mahnılarını da tənqid edənlər var. Ona görə mənim üçün maraqlı oldu. Hər halda Musiqi Akademiyasının məzunu Koroğlu ifa etmiş yəni bir opera solisti, klasik musiqidən məlumatlı biri. Ümumiyyətlə Kabalyovun tələbəsi demək olar sizə. Fərdi dərslərini almışsınız. Yəni o baxımdan maraqlı gəldi mənim üçün. Ümumiyyətlə Xumar Qədimovanın həmin o yaradıcılığı peşəkar hesab etmək olarmı? Öz janrında peşəkardır. Yəni o studiyaya gələndə mən görmüşəm. O iki dəfə oxuyur bir mahnını. Məsələn, bugün gündəmdə elə ifaçılar var ki, onlar da özlərini populyar musiqi ifaçıları hesab edirlər və sosial media göstəricilərindən, yəni o çox sayılı izləyiciləri göstərərək, yəni bugün ən məşhur müğənni olduqlarını iddia edirlər. Bu barədə sizin fikirləriniz bilmək istəyir. Çox maraqlıdır ki, bilirsiniz, də meymunların arasında belə bir xüsusiyyət var. Yəni, bunu alimlərin təqiqəti nəticəsində özümə ağıllı göstərmək istəmirəm. Sadəcə, baxmışam, bir meymun özünü öndər etmək istəyəndə, özünü öndər görəndə, onun əlinə bir boş qazan verir, qapaq verirlər. O başlayıb bəlkə ora-bura vurmaq və bütün meymunlar çəkinirlər bundan. Bilirsiniz, bunların bugünkü gündəmi, bax, o meymunun o boş qazanı ora-bura vurmaqdır. Yəni, özlərindən sonra heç bir sənət bıraxmayan insanlardır. Və silinib yoxa çıxıb gedəcəklər. Necə ki, bu tarixdir, sübut edir bunu ki, yaxşı oxuyan ifaçıların, gözəl səs olan ifaçılar tarixdə qalır, 5 mahnısı belə olsa. Amma yüzlərlə mahnısı olub tarixdə qalmayan elə yüzlərlə müğənni var. Bəs niyə, necə düşünürsünüz? Yəni, bir zamanlar Rəşid Bebdova qulaq asan xalq, Şövkət Ələkbərovaya qulaq asan xalq, Lütfi Ərmanova qulaq asan xalq, onları dinləyən xalq. Yəni, mən çox ifaçıların adını sadalaya bilərəm. İndi xatırladım, varmın adını dedim. Rübabə Muradovanı sevə-sevə dinləyən xalq. Necə oldu ki, bugün bax, o ifaçıları dinləyərək birinci etdilər? Çox maraqlıdır əslində. Mən özüm də bu haqda çox düşünmüşəm. Bilirsiniz, iş orasıdır ki, bunlar müğənni deyirlər. Bunlar virusdurlar. Bunlar insanların immun sistemini aşağı salan insanlardır. İnsan sözü çox böyük sözdür. Yəni, Adəm övladlarıdır. Yəni, bu, bilirsiniz, virus halında yayılan müğənnilərdir. Virus. Virusun da yayılması çox təhlükəlidir. Bilirsiniz, orta əsrlərdə çox adi qrip virusundan kütləvi insanlar qırılıb ki, Avropanın yarısı dünyasını dəyişir. Və bugün Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini həmin o viruslar, bax, o günə salıblar ki, xalqın zəhnini körləyiblar öz virusları ilə, öz musiqi. Çünki nəzarət yoxdur buna. Bu ifaçılara nəzarət yoxdur. Bu müğənniciklər deyək də belə, özlərini nəsə hesab edirlər. Nəsə hesab edirlər. Amma ortaya gələndə və canlı oxunmağa gələndə onlar heç bir əsəri icra edə bilmirlər. Necə ki, bunu göz qabanı, bunu görürsünüz. Yəni, bunlar icra edə bilmədikləri halda belə o virus olduqlarına görə insanların beynini vaspalit edirlər. Yəni, vaspalitini proses başlayır insanların beynində. Vaspalit edir insanların beynində. Yəni, bilirsiniz, bu çox qorxuldu əslində. Bugün, bilirsiniz, niyə qorxuldu? Çünki belə insanlar gündəmə gəldikcə, Fikrət Əmirov kimi böyük bir bəstəkarın Qarabağ İnciləri əsəri erməni bəstəkarının adı ilə bugün dünyada səslənir. Mən onu səsləndirə də bilirəm.
Mən sizə səsləndirərəm ki, baxın, Fikrət Əmirov. Bəli. Bu Fikrət Əmirov, düzdür? Bəli. İndi mən sizə eyni ilə həmin əsəri qoyacağım. Hansı ki, bütün dünyada çox təəssüf ki, Ara Gevorgyan, Arçax adı ilə səslənir. Bütün olimpiyadalarda bunlar idmançılar bu musiqi altında. Bütün dünyaya bu səsləndirir. Baxın, həmin eyni musiqidir. Bir dənə not belə dəyişmir. Bax, budur, təhlükə budur. Bugünkü o viruslar təhlükə deyil. Onlara bir antibiotik tapılacaq. Amma bu dəhşət. Azərbaycanın musiqisi, mədəniyyəti, bax, bu xəzinəsi bugün uğurlanır. Və buna heç kim nəzarət etmir. Bu, kiçik müğənnilərin əlində qalmış. Sizcə buna kim nəzarət etməlidir? Mən düşünürəm ki, siz Fikrət Əmirovdan danışırsınız və bizim Bəstəkarlar İttifaqı adında bir qurumumuz var. Razı deyirəm, gücü çatmır. Ümumiyyətlə, fəaliyyətləri yoxdur. Qurum olaraq, formal olaraq var, amma fəaliyyət yoxdur. Fəaliyyət birisi necədir? Hansısa bir tədbir keçirdim, hansısa bəstəkarı anım gecəsini keçirdim. Almaq lazım deyil. Və yaxud doğum gününü keçirdim, xatırlatma tədbirləri elədim. Fəaliyyət bax bu olmalıdır. Fəaliyyət, bilirsiniz, bu fəaliyyət... Siz bunu təqdim elədiniz, çox maraqlı bir fakt əslində və buradan həyəcan... Həyəcan bu artıq uğurlanır. Təbili. Biz buna şimdi həyəcan signalı vermək lazımdır ki... Bu bitmiş bir işdir. Artıq biz bu artıq erməni musiqisi kimi səslənir bütün dünyada, bütün olimpiyadalarda bunların idmançıları bu musiqi sədası altında çıxır səni. Biz oturub görək kimdən danışır. Sosial mediada hansısa bir axmaq özünü məşhur müğənni zənn edir. Faciə də budur. Baxın, faciə budur. Bu virusların faciəsidir. Cəmiyyəti zəhərləyəndir. Xalqın başını gic-gicələrə qatırlar. Qatıb o ifaçılar, müğənnilər və bu baxın, sərbət də gedir. Bəli, bu sərbət, iminin məhz o müğənnilərin arxasında ermənilər dururlar bəlkə də. Çünki onlar günü bugün bizə subut edədər ki, sarı gəlin sizinki deyil. Sarı gəlin, bizdə bir sarı gəlin, bir təzə mahnı çıxır. Bəli, sizin musiqiniz odur. Və sabah. Artıq bir subut edə bilməyəcək Fikrət Əmirovun əsəridir. Çünki bunu dünya artıq Gevorgyan altında tanıyır. Arçax adı ilə tanıyır bu musiqini. Böyük Ermənistan. Mən hətta bir dəfə müzakirələrin birində bir gənc ifaçıdan buna bənzər bir fakt da eşitmişdim ki, hətta Üzeyir bəyin də bir neçə... Onu mən demişəm. Onu mən gündəmə gətirmişəm. Aram Xaçaturyanın. YouTube-da Aram Xaçaturyan, Üzeyir Hacıbəyli əsərləri. Müəllif olaraq Aram Xaçaturyan kimi Aram Xaçaturyan kimi gedir və dünyaya təqdim olunur. Və bugün biz görürük ki, nə var? Hansısa bir müğənni, kiçik bir müğənni özünü deyir ki, mən artıq dünyanı fəth etmişəm. Nə ilə? Canım, səni tanıyan yoxdur. Səni biləcəkdən o tərəfi tanıyan yoxdur Azərbaycanda. Siz bir sərhədi keçəndən sonra siz o toyxanada bu yaxında o özünün məşhur müğənnilər hesablanan biri kişilərin əlindən bud alıb bir mahnı oxuyurmuş. O elə sosial mediada məşhur olanlardan biri. Getsinlər o budla məşğul olsunlar, o cücə budundan. Bunlar sənətçi deyil. Bunlar təsadüfü musiqi aləminə düşən insanlardır. Çox təəssüf ki, buna nəzarət yoxdur. Çox təəssüf və bu, doğrudan da Fikrət Əmirovun bu əsərinin bu şəkildə qəsb edilməsi, uğurlanması, mənimsənilməsi həqiqətən... Bu bitti, İradə xanım, bu bitti. Həqiqətən... Biz indən sonra buna 5 milyon da pul bıraxsaq bu reklamına, bu Georgin adına tanınacaq. Təbii, bütün dünya bugün internetdən tanıyır nəyə və o informasiyanı da qəbul edir. Və görürlər ki, bir hansısa bir müğənnilə bizdən yüklüyür 5 milyondur, o da xarici qulasıdır, ilahi, görək bunlar, bu nə musiqidir bunlar, bu nə müğənnidir, yəni bu nə oxuyur, və deyək düz deyək, bu ermənilərin musiqisidir, qardaş, bu Azərbaycanlar uğurlayıblar yaqın bunlardan, çünki bunlar öz musiqiləri bir deyək budur.
Yani bu daha təhlükə budur Ali xan. Amma bir sos həyəcan siqnal vermək lazımdır mən düşünürəm ki. Bundan sonra heç olmasa yəni qəsb etmədiklərini qoruyub saxlayaq. Təbii ki o müğənniciklərin arxasında düşdükcə belə sərvətlər əldən çıxacaq. Belə sərvətlər əldən çıxacaq. Razıyam sizdən. Çox eybəcər bir haldayıq hal-hazırda. Çox eybəcər bir haldayıq. Necə düşünürsünüz? Bəs nə etmək lazımdır? Bunları yaşamayan. Mən sizə İradə xan, buna yəni bu sırf dövlətin işidir. Buna dövlət nəzarət eləməlidir. Bu sizin, mənim, biz bunu gündəmə gətirə bilərik. Amma əlaqədar şəxslər, əlaqədar qurumlar, əlaqədar bunu gündəmə də gətirmirlər. Məsələ burasındadır ki, bugün hansı efiri, bunu gündəmə gətirən kütləvi informasiya vasitələri olmalıdır. Bəli, bəli. Kütləvi informasiya vasitələri bugün yəni ən çox tamaşaçısı olan götürək televiziyaları. Mən şəxsən televiziyalara baxanda qeybətdən başqa orada heç bir şey görürəm. Yəni, ya da kimsə polis tərəfindən şur təhqirə görə. Bəli, əyləncə, bir-birini təhqir etmə və... Vətəndaş müğənni təhqir edir sosial şəbəkədə və sonra onu polis arasında görsədilər. Baxın, görün nə qədər ucuz bir işlər gedir. Sosial şəbəkədə müğənni təhqir olunur və polisə çağırtır bunu. Siz əgər bugün sosial şəbəkədə təlxəhli edirsinizsə, sizi təhqir edəcəklər. Yox, təbii ki, o efirlər əgər sizin dediyiniz müğənniləri bugün saatlarla efirlərdə, efirləri bəziyirlərsə, təbii ki, bu işi kim ictimailəşdirəcək? Bunu heç kim ictimailəşdirmir. Çünki əgər bugün bir aparıcı əgər deyirsə ki, Üzeyir Hacıbəyov öldü, bitdi, getdi, Azərbaycan himnini yazan bir şəxsiyyət. Bilirsiniz, bundan sonra artıq heç bir şərhə ehtiyac yoxdur. Yazıyam sizə. Dəvət edirlərmi sizi verilişlərə? Dəvət edirlər. Dəvət edirəm, iştirak edirəm. Düzdür, axır vaxtlar o dediyiniz o sosial şəbəkədə gündəm eləmirəm deyə yəqin çox dəvət almıram. Məsələn, son 3 dəfə harada olmuşsunuz verilişdə? Biz bir dəfə bir yerdə olmuşuq. Biz sizlə olmuşuq. Kamran Əsənin onda başladıq verilişində, bəli, bir yerdə olmuşuq. Sağ olsun, Space Televiziyası həmcə məni dəvət edir. Sağ olsunlar, yəni... Yox, digər bu biri kanallarda, filmlərdə... Bu biri kanallar nəsə susqunluqdur. Heç dəvət etmirlər. Heç dəvət etmirlər. Mənim də onlara ehtiyacım yoxdur şurası da. Yəni, əgər bugün hansısa bir gündəm xatirəmə, gündəmə gəlmək üçün mən nəsə edəcəmsə, dəvət etsələr də sağ olsun, dəvət etməsələr də. Amma mən, yenə deyirəm, mən o bəzindir müğənnilər İlhamə xanımı parodiya eləyirlər, başlarına tac qoyurlar, nə bilim, qulaqlarına gül taxırlar. Başa düşün, siz, bax, elə buradan kameradan sizə səslənim, siz pis klonlarsınız. Etməyin bunu. Çox eybəcər görünürsünüz. Klon görünürsünüz. Çünki artıq o xanım onu edib. O tac ona məxsusdur. Başqa bir şey tapın. Başqa işlə məşğul olun. Yəni, polietilen salafanı taxın başınıza. Nə bilim, daha maraqlı. Nə bilim, sigaret çəkin efirdə. Gözünüz onu açqı ilə taxırsınız, çıxırsınız. Yəni, bu tac məsələsini yığışdırın. Çünki o sizə çox eybəcər yaraşır. Və həqiqətən də çox gülünç görünürsünüz qıraqdan. İlhamə xanımın adını çəksiniz və onunla da bir müddət iş birliyiniz olub. Hətta həmişə mən xatırlayıram, İlhamə xanım deyirdi ki, Ülvi mənim komandamdadır. Həmişə belə deyirdi. Bir qədər onunla iş birliyinizdən danışın. Biz İlhamə xanımın 2004-cü ildə Amerikaya uçduq bir yerdə, orada bir müsabiqə var idi. Müsabiqə deyən hər bir millət öz musiqisini təbliğ edirdi və təqdim edirdi. Biz də orada, yəni orada bir yerdə uçduq, bir də yol yoldaşı olduq və oradan bizim dostumuz başladı. Yəni, dostumuz başladı, oradan biz bir yerdə, çox bir yerdə olduq və sonra da bir ailəvi kim oldu, gəliş-gedişimiz oldu. Yəni, mən onu çox dərindən tanıyan birisiyəm. Kimsə deyə bilər ki, mən İlhamə xanımla dost olmuşam. Biz, yəni, heç kim bilmədiyi bir-birimizə sirlər olub. Və onunla da yenə deyirəm, bugün onun o dünyasını dəyişib, amma bugün yenə o gündəmdədir.
Bax, dünyasını dəyişib, təbii Allah rəhmət eləsin, İlham xan sənəti barədə, yəni təbii ki, böyük sənəti var idi. Bugün İlham xan dünyasını dəyişəndən sonra sanki bir axın oldu onun repertuarına. Sanki bir axın oldu onun repertuarına, oxuya bilən də, bilməyən də onun repertuarına müraciət elədi. Necə bəs siz İlham xanın repertuarına müraciət edirsiniz? Mən ümumiyyətcə hansısa bir müğənninin repertuarını götürəndə mən onu özüm kimi oxumaq istəyirəm. Və var, iki dənə əsəri var ki, onu icra etdi, onu oxuyacaq. Gələcəkdə. Sir deyilsə hansı? İstəmirəm, çünki götürəcəklər onu. Oxuyacaq, çünki bilirsiniz, bu tez götürüb oxuyub və korlayacaqlar onu. İstəmirəm. Qoy elə o məndə sir olaraq qalsın. Mən onu təqdim edəndə sizə, inşallah, elə sizə təqdim edərəm. Və görəcəksiniz ki, həqiqətən də bu doğrudan da oxunmalı bir əsərdir. Amma çox adam korladı İlham Əxanın əsərlərini. Bilirsiniz, mən həmişə düşünürəm, mən Zəki Murəlindən 2-3 dənə əsər götürüb oxumuşam. Axırıncısı susmadı, mən onu həmişə qulağı salıb, mən susmanı. Tərəddüdlə həmişə yanaşıram oxuduğum əsərə ki, bu ifaçı ustad səviyyəsində bunu ifa edir və ondan sonra sən bunu ifa edəndə sən gələk elə bir şey edəsən ki, aşağı olmayasan, onun yanında olasan, yuxarı çıxmaq lazım deyil. Onun yanında olsun. Ən azından onun qədər. Onun qədər. Onun oxuduğunun elə bil ki, 80%-ni sən icra edəsən öz əsərində, amma 20% sən olasın. Ondan gözəl də alına bilər, bəlkə ola bilər. Ola bilər, çox gözəl də. Amma ən azından onun qədər olmalı. Mən hələ bu baxdıqlarımın içində bir dənə Mətanət İskəndərinin yaxın getdiyini, yəni o da qadın səsinə uyğun olduğuna görə. Və bir də Mətanət xanımın səsində sanki bir yanğı var. O ürəkdə, ürəkdə yaxınlıq ifaçıdır. Səsini bəyənirəm onun. Elə ifaları var ki, doğrudan da dinləyirəm. O yanğıdan ola bilsin ki, irəli gəlir və ürəkdən. Bəli, ürəkdən və yanğıdan və hissiyyat, o daxili hissiyyat var. İnsan gəl hiss eləsin oxuyanda, icra edəndə nəyəsə. Bir dənə o İlham xanımı, bəli, yanımda duracaq bir yerdə oxuyub. Amma qalanı hamısı öskürüb demək olar ki. Ülvi, çox maraqlı ifadələrlə mən əminəm ki, izləyicilərimizlə sanki xoşuna gələcək bu ifadələr ki, çünki həqiqətən də bu yaxınlarda bizim Üzə layihəsində qonağımız Rasim Balayev idi, bizim görkəmli sənətkarımız, xalq artistimiz və çox kəskin sərt tənqid etmişdi həm televiziyaları, həm musiqi sahəsində çalışanları, həm kino sahəsində çalışanları. Çox kəskin və haqlı tənqid etmişdi və izləyicilərimizin sanki ürəyindən xəbər vermişdi. Yəni, o baxımdan fikirlərinizi, o sərt kəskin ifadələr səsləndirirsiniz və əminəm ki, izləyicilərimiz yəni, həmin reaksiyanı yenə verəcəklər. İndi isə istərdim bir balaca bugün gündəmi zəbd edən şou biznes sözündən danışaq. Ümumiyyətlə, şou biznes Azərbaycanda varmı? Və nədir şou biznes? Necə olmalıdır şou biznes? Bu göstərilənlər şou biznesdir mi? Məsələn, bu yaxınlarda böyük bir şou keçirildi telekanalların birində, ənənəvi hər il olan şoulardan biri. Mən Murad Dadaşovu, yəni böyük hörmətim, saygım var və onun peşəkarlığına heç bir şək şübhəm yoxdur. Amma o şouya gəlib iştirak eləyən o insanlar, oradakı o xəcalət çəkiləcək duruma salırlar özlərini. Mən bunu artıq şou kimi qəbul eləyə bilmirəm. Çünki o artıq şou çərçivəsindən çıxan bir şey, yəni oyundur. Belə hesab edirəm. Varmı şou biznes? Budur mu şou biznes? Niyə olur, Ali xanım? Şou biznes bu deyil. Bu bazardır. Bilirsiniz, bazarda birdən bir görmüşsünüz də kütləvi, indi yəqin ki, bir uşaqlığınız ata getmişdir. Yəni, hərimiz bazarda olmuş. Bəli, bəli. Kütləvi hamı qışqırır bir yerdə. Biri kartoşka deyir, biri gilas deyir, biri deyir, qarpızdan qalmadı. Bilirsiniz, bugünkü bu şov biznes dedikləri, belə bir şov biznes mənə dünyanın heç bir yerində belə şey rastlayıq.
Rastlaşmamışam və rast gəlməmişam heç bir, yəni sosial şəbəkə dünyada rast gəlməmişam. Və bilirəm çox ölkələrdə olmuşsunuz, çox ölkələrdə gəzmişsiniz. Avropa, Okeanın o tayı, Şərq. Yəni bilirsiniz, bunu efirdən də izləmək olaraq gəzmək ehtiyac yoxdur. Bir dünyanın bir yerində mənə belə bir şey göstərdin ki, ümumiyyətcə bu show business sözü, mən həmişə deyirəm, bu business əvvəlində durur. Yəni bu müğənni bunun biletləri satılmalıdır, bunun konsertləri olmalıdır, bu adam tələbatlı olmalıdır və insanlara elə bir musiqi təqdim eləməlidir ki, insanları zəhərləməsin. İndikilər bu danatışıya dərman vururlar, bu müğənnilər ona bənzir, bu danatışıya bənzir. Bunlara bu dərmanı danatışı dərman vurmaq lazımdır. Zərərləşdirmək lazımdır. Zərərləşdirmək lazımdır bunlar. Bilirsiniz, və bu show business deyil. Bu hansı show business-dən söhbət gedir burada ki, heç bir müğənninin bileti satılmır. Düşünürsünüz ki, heç bir müğənni konsertdən pul qazana bilmir. Yox, heç kim qazanır və heç kim onun sinəsinə vurub belə şey danışmasın ki, mən konsertdən pul qazandım. Bəs axı ideal deyirlər bu konsertdən, yəni pul satıldı bütün biletlər. Bilirsiniz, 10 manata, 5 manata bilet satmaq oğlu əqədə xar. Hətta Röyanın konsertini hatırlayıram ki, onun anonslarında özü də dəfələrlə paylaşımlar sosial mediada etmişdi ki, konsertə bilet qalmayıb, buna baxmayaraq yenə də müraciətlər. Konsertdə mənim də operada bir konsertlərimdə. Arxa yerləri... Düşünürsünüz ki, satılmayıb, paylana bilər ancaq. Yox, mən düşünmürəm ki, satılır biletlər. Bilirsiniz, çünki tələbat yoxdur. Heç kəs gedib 50 manata bilet alıb qulaq asmır. Bu niyə real danışmır bu müğənnilər? Nədən belə özlərini gülünc vəzifəsində qoyurlar? Bu şəhərdə gedirlər axı. Bu şəhərdə gedirlər. Bilirsiniz niyə? Çünki orada insanlar istədiklərini görürlər. Görmək istədiklərini. Çox sevirəm onların ikisini və o duetin. Amma insanlar orada özlərini gördüklərinə görə və cəmiyyət o vəziyyətdə olduqlarına görə, bəli, ona tələbat, çünki ona həqiqəti əks etdirirlər. Amma bu müğənnilər heç bir həqiqəti əks etdirmir axı. Və bu şəhərdənin konsertlərini peşəkar hesab edirsiniz. Bilirsiniz, o peşəkar sözü, bunlar, üzr istəyirəm, deyəcəm, bu peşəkar sözü, bu böyük sözdür. Bu, yəni, sən gələk Anna Karenina'nı oynayasan, nə bilim, o qədər böyük əsərlər var ki, yəni, Vayla Emir, nə bilim, adlarını çəkdikcə bitməz. Mumu var, nə bilim, bu əsərlər ciddi əsərlərdir. Bulgakovun əsərləri var. Həm komediyada, həm tragediyada, həm də... Yox, bu komediyada mı? Bu şəhərdə komediyada mı? Bu şəhərdə... Yox, mən bu şəhərdə bizi əks etdirir İradə xanım. Bax, odur. Güzgüdür. Bəli, güzgüdür. Komediya Charlie Chaplin'dir. Komediya tək sırf gülməyin üzərində olmuş. Ümumiyyətdə bir razıyam düşündürməlidir eyni zamanda. Komediya düşündürməlidir. Çünki Charlie Chaplin bir qızın gözünün açılması üçün gedir bir kişilə dost olur, tanış olur. O kişi onu oyananda, oyaq olanda onu tanımır, piyalanda onu çağırır, oyaq olanda onu tullayır, qulluqçu bunu çölə tullayır. Və öz istəyərinə nail olur və o qızın gözlərini açır, o pulu əldə, oğuldur, o pulu əldədir, açır qızın. Amma sonra o qız onu tanımır. Sonra o gözü... Dedin ki, baxmısınız, yəni bu çox məşhur. Bəli, baxmışam, məşhurdur, bəli. Çünki içində tragediya var. Bəxt üzüyü. Baxın. Tragediya və komediya bir yerdə. Və axırda o qonşuların da bir olmaz sözlə bir deməkləri. Hansı ki bir sürədə yiyib içir. Bax, budur komediya. Əslində o da bir güzgüdür, o da cəmiyyətdə baş verənləri əks etdirir, göstərir bunun kimi. Amma tragik komediya. Var, var məsxərə, var komediya. Mən səhv elə düşünürəm. Bəli, bu var da, bu həm məsxərə var, həm... Amma yenə də Coşkun və Rafaeli mən çox sevirəm. Onlar həqiqətə əks etdirirlər. Yəni, bugünkü şuursuz bəzi insanlar var cəmiyyətdə, onları əks etdirirlər. Bəzi insanlar çoxu, mən də insan, o qədər, mən bu yaxında o qədər gənclərlə bir yerdə olmuşam, yəni gənclər çox başqa cür düşünürlər. Amma mən düşünürəm ki, əslində onun adı ifşadır.
kimlərsə ifşa etmə. Amma mən düşünürəm ki, ifşa edəndə də nəyisə çox ehtiyatlı olmaq lazımdır. Bugün bizim efirlərimizdə istər komediya, istər dram, istər digər janrlarda hansısa negativ halları, hansısa negativ şəxsləri ifşa etmək istəyirlər. Amma bu daha çox təbliğata düşünür. Bəlkə deyirlər. Bəlkə də siz dediyiniz kimi. Yəni, mən onu bir növ o biz əks etdirən gücü kimi görürəm. Və ona görə onlara tələbat var. Onların biletləri satılır. Heç parodiya ediblərmi sizi? Yox, mən heç parodiya etmirəm. Çünki parodiya ediləcək bir şey bıraxmamışam arxamda. Parodiya etmək üçün gərək sən mən dediyim kimi bugün klon olasın. Klon sözü parodiyadır. Yəni, siz kiminsə təlxəklik edərək özünüzə cəlb edirsiniz və sizin təlxə olduğunuzu sonra səhniyə çıxardırlar. Aynındır. Bir qədər əvvəl mən Fidan xanımla danışdım, amma həmin məqamda unutdum. Səhv etmirəmsə, Fidan xanım yeni bir məktəb kimi yaradı və uşaqlar, tələbələr yetişdirir. Siz bəs necə belə bir addım atmağı düşünürsünüz? Çünki bax, yetərincə tənqid edirik. Doğru insanlar doğru yerlərdə deyillər. Doğru olmayanlar layiq olmadıqları yerlərdədirlər. Yəni, sırf sənətdən danışırıq, musiqidən danışırıq, musiqiçilərdən danışırıq. Bu baxımdan bəlkə özünüz nəsə bir məktəb yaradasız. Yəni, məktəb ola bilər biraz böyük səslənsin. Bir fəaliyyət dərnəyi deyim ki, hansısa istedadlı uşaqları, gəncləri, məsələn, cəlb edəsiz ora, bəlkə bu istiqamətdə nəsə bir iş görəsiz. Bilirsiniz, mən bu vaxta düşünmüşəm, amma bu hamısı çox böyük maliyyəyə bağlanır. Yəni, heç kim deyə bilməz ki, mən durmuşam öz başıma. Məsələn, bir dərnək, bir məktəb, bir falan açmışam. Bunun arxasında sponsor olmalıdır. Bu sponsor olmayan da bunların olması gülünçdür. Bu sponsor olandan sonra nə istəyirsiniz etmək olar? Mirədə xanım. Yəni, maliyyəyə dayanan müğənnim mən öz işimdə icra edə bilərəm nəyi? Mən masterclassları göstədə bilərəm, mən nəfəs almağı düzgün göstədə bilərəm, mən düzgün səsin oturmasını göstədə bilərəm. Amma başqa işlər yenə də mənlik deyil. Mən gelib arenda gərək verim onda. Düzdür, bu dərnək olsa. Yəni, bu uşaqlar bir yerə yığışmalıdır. Bu arenda olmalıdır, bunun pulu verilməlidir. Bəs rəsmi olaraq akademiyada pedagoji fəaliyyət göstərmək istərdinizmi? Yəni, bu o istiqamətdə nəsə addım atmışsınızmı? Bilirsiniz, mən müəllimin Elmira xanım qulub professorun əziyyətlərini, çətinliklərini görəndən sonra və o sənətin necə insanların niblaqadarın olmaqları, ruslarda bir söz var, niblaqadarın. Yəni, onun tərcüməsini belə edək də. Necə rus dilində danışdım, mən rus sektoru oxumuşam, amma Azərbaycanca yetərincə. Nankora yaxın. Nankör, insanların nankörlüyünü görəndən sonra mən sırf pedagog işindən məşğul olmaq istəmədim. Və İradə xanım, bax, bir şey var. Əgər sən pedagogsansa, sən oxuya bilməyəcəksən, çox. Yəni, sənin vaxtını, zamanını o tələbələr alacaq. Yəni, bu çox çətin işdir. Əslində, qıraqdan göründüyü kimi deyil. Əgər sən müğənnisənsə, həqiqətən opera müğənnisənsə, sənin pedagogluq eləməyə vaxtın olmayacaq. Sən masterclass verə biləcəksən. Necə ki, bütün dünyada belədir. O masterclasslar da hamısı pul yığmaq üçün bir toplantı olur və görsədir masterclass, insanlar pul alırlar onun. Yəni, elə belə iş kimi verib masterclass görsətmir. Nəfəs almağı, yəni düzgün artikulyasiyanı, düzgün səsin oturtulmasını və hara oxunmasını və yumşaq damaq var, bərk damaq var, dişin dibi var. Yəni, sırf vokal elə bir sənətdir ki, ümumiyyətçi. Ondan Enrico Caruso deyir, gərək bir həyatını oxuyasan, sonra bir daha doğulub opera müğənnisi oxuyasan və vokal ifa edəsən. Yəni, sırf ər vokalla məşğul olmasın. Yəni, bununla günlərlə saatlarla danışmaq olar.
Amma çox təəssüf ki, bizim sponsorumuz yoxdur. Və bu şey heç bir maraq kəsb etmir. Axır vaxtlar insanlar o qədər viruslar zəhərləyiblər ki, bir axında bir toy olub, bir opera müğənnisi gedib orada oxuyurmuş. Da adını çəkmirlər deyə sonra o kişi yaxınlaşdı. Sən bir a belə oxuyursan, bir mahnı a bax. Görün. Operaya. Varlı insanın, həddindən artıq varlı insandır. Deyir, gətirdi, belə cibimə pul qoydu, tulladı muzikantlara. Baxın, opera müğənnisinə yanaşma bax. Sən deyir, mahnı oxuyursan, nə deyir? Baxın, əgər bugün opera musiqisi bu vəziyyətdədirsə, çox acınacaqlı vəziyyətdir. Yox, təbii ki, razıyam sizinlə və opera müğənnisinin ümumiyyətlə... toy ortamında görünməsi də xoş çox eybəcər görünür. Yəni, opera ifaçısı səhnədə daha gözəldir. Əslində, əgər opera ifaçısı toya gedibsə, onu gözləməli idi. Çünki toy axı elə bir mühitdir ki, orada təbii ki, o sənətin dəyəri orada bilinməyəcək. Mən razıyam, amma qazanç yeri də yoxdur axı opera müğənnisi üçün. Yəni, opera müğənnisi ayda uzaq başı 270 manat ola bilər. Ən yüksək. Yüksəyi də bu, yəni staj olmalıdır. Bununla dolanma olmaz axı, yadırxan. Bu real deyil axı. Yox, elə bu işıq qazın suyun, bir də avtobus pulu elə bilər. Hiç inanmıram ona, o qədər çatma. İşıq pusa çox baxır. Yox, razıyam sizdən, təbii ki. Bilirsiniz, nə bir adıxan, danışanda bütün bu sənət ümumiyyətcə problemlərlə üzləşir. Heç kim deyə bilməz ki, mən opera müğənnisi oldum Azərbaycanda. Və məşhur oldum və mənə heç kim kömək eləmədi. Bir də yalanlar danışmasın heç kim. Ümumiyyətlə, opera musiqisinin, klasik musiqisinin tamaşaçısını yetişdirmək üçün birinci növbədə yəni o uşaqlıq dövründən ailədə uşaqları ona meyilləndirmək lazımdır. Mən bu yaxınlarda həm söhbətlərimin birindən eşitmişdim Gürcüstanda olanda ki, orada az yaşlı uşaqları, həftə sonları opera aparırlar. Onlar sakit şəkildə oturub opera musiqisi həm yəni hətta mütəxəssislər deyirlər, klasik musiqi terapiyada istifadə edirlər. Yəni uşaqlara uşaq az yaşlarından opera dinləməyi o dinləməyi, o musiqisini öyrədirlər. Bizdə isə bu yoxdur. Bizdə mən açıq şəkildə deyə bilərəm ki, bugün hansı valideyn öz övladının 12, 13, 14, 15 yaşında övladının əlindən tutub operaya aparır ki, o otursun, məsələn, Koroğluya baxsın, məsələn, digər bir hansısa bir əsərə dinləsin, baxsın. İnanmıram, mən belə bir ənənə bizdə var. Çox az. Mən sizə deyim, İnadıxanım, çox az. Barmaq sayı qədər. Və birinci aktdan sonra və birinci pərdədən sonra çıxıb gedirəm uşaqlar. Çünki bugün efir çoxdur. Artıq efirin təbliğatı. Efir təbliğatı olmadığına görə İnadıxan və bu qədər lazımsız müğənninin gün ərzində insanlara yer edilməsi, şuur altı dayanmadan bunların gizgici mahnılarının yer edilməsi budur. Elə musiqidən sonra insanların şuurunu düzəltmək çox çətindir. Mənim dediyim bir sözdür bu. Bu virusdur. Bu orqanizm, immun sistemi aşağı salır və məhv edir. Səhv etmirəmsə, 18-ci əsrdə Rusiyada tif xəstəliyi yayılıb. 17-ci əsrin axırı olub. 18-in başına tif xəstəliyi yayılıb və bununla mübarizə apara bilmirmişlər. İnsanlar kütləvi şəkildə ölürmüşlər və yatağa düşürmüş. Demək, ailədən bir nəfər ayağa durub, o birisində xidmət edə bilmiş ki, bunu sağaltsın. Yəni, elə bir vəziyyətdə düşüb kənddə və Rusiyanın çox böyük bir hissəsi tif xəstəliyi. Və həkimlər də heç bir gücü çatmamış bunlar heç birinə kömək. Çünki bütün təsəb uzaq olsun, bütün bir şəhər xəstələrini tif xəstəliyi tutub. Və bir yaşlı qadının yanına gediblər, znaxır olub. Onlar da, yəni, belə də bizim dildə bu znaxır el arasında təbabətlə məşğul olan, yəni həm onların o qabiliyyətləri də olur. Yəni, çox bilən yaşlı insanlar, qoca insanlar var. Belə də vedim olub. Buna deyiblər ki, biz nə edək ki, bu insanlara kömək edək? Sizin deyib bir dənə, gücümüz bir şeyə çatacaq. Deyib, nədir o?
deyib siz bütün kiliselerde dayanmadan zəngləri çalın, kulukulları çalın dayanmadan. Bu susmasın bu ses. Və bunu təbliğ ediblər bütün Rusiyada. İnanırsınız bütün xəstələr ayağa durublar. Və budur musiqi. O ilahi musiqidirsə, insanların o immun sisteminin qalxması, yəni ilahinin musiqisinin səsini eşidib və özlərində bir güc tapıb ayağa durmaqlarıdır. Çünki o musiqiyə inam da var axı, həmin insanların yəni inancılarına görə bəli. O ilahi musiqidir ilahi və o inama görə təbii ki o simfonik musiqidə İradə xanım ümumiyyətcə opera musiqisi ilahi tərəfindən diktə olunmuş musiqidir. O musiqi ilahi musiqidir. Buna görə də bu gənclər, uşaqlar bu musiqiyə qulaqlasanda onların şuurları və beyinləri daha güclü olur. İmmun sistem daha güclü olur və onların dünya görüşü daha güclü olur, rəhmət hissi daha güclü olur işlərində. O elə belə musiqi deyil. Ona diqqətlə qulaq asanda insan görür ki, bu insan şuuruna aid olan bir musiqi deyil. Yəni bizim şuurumuza uyğun deyil. Bu kosmosdan göndərilən musiqidir. Amma çox təəssüf ki, çox təəssüf ki, bugün o musiqinin təbliğatı gedir. O musiqini dinləmək istəyən yoxdur. Niyə, İradə xanım? Çünki təbliğ olunmur. Çünki klonlar səhnədədir. Şən klonlar. Və salam. Bugün, bax, klonları demirəm. Ümumilikdə, yəni Azərbaycan ifaçılarına nəzər yetirəndə kimi dinləyərsiz? Kimi dinləyərəm? Kimin ifasını? İnanırsınız İradə xanım, deyəcəksiniz ki, tamaşaçılar da deməsinlər ki, Ülvi özündən belə razıdır, deyək ki, heç kimi dinləmirəm. İnanın dinləmirəm İradə xanım. Keçmişdəki müğənnilərdə dinləyirəm. Məhsənə, kimləri? Rəşid Bey budur, Şövkət Ələkbərovanı məmnuniyyətlə dinləyirəm. Yəni, Müslüm Əqəmayevi, Hüseyin Ağa Hadiyevi, yəni bunların icra etdiyi hərəsi öz janrında. Yəni deməsinlər ki, başqa, janrlar başqadır. Amma nə qədər gözəl icra ediblər hərəsi öz musiqisini. Fatma Mehrəliyevanı deyim sizə, Tükazban İsmailovanı deyim, Çahar Gətəsini dinləyin. Nə bilim, mən muğam ifaçısı deyiləm. Amma çox məmnuniyyətlə dinləyirəm. Rubaba Muradovanı da dinləyirəm çox məmnuniyyətlə. Fatma Muxtarova, opera müğənnisi. Çox az səs yazıları qalıb. Mən demirəm, hamı otursun opera dinləsin. Amma bu musiqinin təbliğatı olmalıdır. Bu qədər səhnədə, bu qədər televiziyada, bu qədər zibil yığmaq olmaz. Onu sonra təmizləyə bilməyəcəksiniz. Artıq televiziyalar çöpçülük xəstələrinə tutublar. Zibil yığırlar efirə. Heç kimdə məndən incinməsin. Məni sözü əgər mən lapsa, məni lapa, iyudakı aparıb çarmıxa çəksin. Yenə mən sözümün sonuna qədər eyni söz deyəcəm. Əslində, həqiqəti deyirsiniz. Yəni, bugün doğrudan da Azərbaycan musiqisi... Baxın, artıq sizə mən görsətdim. Fikrət Əmirov. Böyük bir faciə ilə üzvü. Bu Azərbaycanın xəzinəsidir. Bunu pulla almaq olmayacaq. Bu bir aparat deyil, bu bir... Sabah Qaraqarayev da belə qəsb edəcəklər. Onların hamısının musiqisi səslənir, amma heç birinin adı səslənmir. Və bu artıq rahat uğurlanmaq üçün çox gözəl bir materialdır. Bəli, faciəm sizə. Çox gözəl. Və bunu təbliğatı getmir efirdə. Biz səhər açırıq. Hansısa bir qadın maşınını göstərir, axşam açırıq hansısa bir qadın ilə kişi birləşir, duet oxuyurlar. Duetdim o, mən bax bir qədər biz duetdən danışdıq. Məsələn, bu son zamanlar gündəmi zəbt etmiş duetlərə baxanda, mən o meyxana da deyil, meyxana sənəti üçün təhqir olar. Əslində, o ifaya meyxana desən, meyxana sözünün əsl mənasında meyxana xiridarları, yəni
qəzəbinə səbəb olaram. Çünki o meyxana da deyil. Meyxana üçün həqiqətən də sözün əsl mənasında təhqir olar. Halbuki musiqili meyxana deyərək bugün duetlər formalaşıb və sanki o bir qədər ola bilsin indi mən də biraz kəskin danışdım. Bir ifadə var, yağışdan sonra çıxan göbələklər kimi. Həmin o duet cütlükləri çoxalmağa başlayır. Eyni tərs, eyni üslub, eyni oxşar ifalar. Bilirsiniz nədir? O bizdə bir pis şey var Radə xan. Biz deyirik ki, biz avropalaşırıq. Amma biz Avropadan heç nə götürməmişik. Biz elə özümüz özümüzdən götürürük, amma daha pis edirik. Avropada necədir? Bir müğənni yaxşı bir şey edirsə, o bizdə çalışır ki, ondan da daha güclü eləsin. Daha üstün olsun. Amma bizdə daha da aşağı eləyək. Qoy cəmatı daha da... Yox, orada da səviyyəsiz musiqi var. Mən orada razıyam. Da səviyyəsiz ifalar var. Bayağı, cılız. Amma bu bizim bizdəki kimi, hətta qonşu Türkiyədə də var. O qədər bayağı mahnılar var ki, amma onlar gündəmi zəbt etməyib. Bəli, bax bundan başlayaq. Bəs mənim bayaqdan dediyim budur. Amma bu qədər bayağılığı gündə efirə çağırım ki, bu reyting verir. Qardaş, bu qədər reyting. Bu nəyin reytingidir? Biz hansı reytingin dalından qaçırıq? Hansı kütlənin dalından gedirik biz? Nə kütlədir bu? Hara gedirik? Biz, bu, ümumiyyəcə, nə reytingdir? Nə reyting bazlıqdır bu? Falan müğənni reyting verir, çağırdı. Müğənni heç nə bilmir, heç nə oxumur. Qulaqsan ki, lahi, bu deyil, mən müğənniyəm. O da mən kimim, sual verir öz-özümə. Hər bu müğənnidirsən. Bu, məncə bu o qədər gülünçdür ki. Və getdikcə də laf həm ağlamalı olacaq birazdan. Təbii. İndi, bax, bir qədər əvvəl yaradıcılığınızdan danışdıq, Koroğludan danışdıq təbii ki. Mən çox istəyərdim əslində yenidən sizi opera səhnəsində görüm, yenidən dinləyim. Amma təbii ki, sırf klassik deyil də bəstəkar mahnılar da ifa etmişsiniz. Mahnı janrında musiqiləriniz var, ifa etmişsiniz və o musiqilərin içində bir mahnı var ki, özünüzə bilirsiniz, mən çox bəyənirəm o mahnını. Oradan, orada da opera ifaçısı olduğunuzu göstərirsiniz. Sədaqət Ayrıf qızı. Bəli. Ümitsiz sevgi. Mən buradan Sədaqət xanımı da salamlayıram. Həqiqətən mən çox maraqlı mahnılar var. Çox gözəl bəstələr var Sədaqət xanımın. Və həmin mahnı doğrudan çox bəyəndiyim sizin ifanızda olan mahnılardan biridir. Gözəl mahnıdır. Yeni mahnılar var mı? Yoxsa yeni mahnıların olması üçün də maddiyyat... Bəli, maddiyyat lazımdır. Maddiyyatsız olmaz. Yəni, bu aranjmandır, bu biz nə qədər yəni, dostumlar, hamısı əzimlər, amma onların mənə borcu yoxdur. Təbii. Azərbaycanda yeganə bir prodüser var ki, o da Rəhman Əliyevdir. Yeganə adamdır ki, özü qoyub pul həmişə müğənnilərə. Prodüser sözü odur. Müğənniyə pul qoyan və onu ortaya çıxardan, onun mahnılarını... Aranjmançı Rəhman Əliyevdən. Bəli, o ümumi proyekt edib həmişə və bu proyektlər göz qabağındadır. Yəni... Amma bir proyekti var ki, bugün hamı onu tənqid edir. Yəni, açıq. Digər proyektləri təbii. Yəni, dəyərli səsə malik olan xanımlar var və digər ifaçılar var. Doğrudan da, yəni, mən razıyam, Rəhmanın burada rolu var. Amma bir son proyekti var ki, onu hamı tənqid edir və sanki virusu Rəhman gətirdi bu ortalığa çıxardı. O düzdür, virusu o gətirib çıxardı bu ortalığa. O virusu gətirib çıxardı və o bugün baxıb özü də belə çox vaxt təəccüblə baxır o virusa ki, bu odur mu? Bu odur mu? Yəni bu qədər mi edə bilərdi bu virus? Maraqlıdır, izləyicilərimiz intizarda saxlamaq istəmirəm, söhbət Damla adlı ifaçıdan gedir. O da Rəhman Əliyevin bir proyekti olub. Maraqlıdır, Rəhman Əliyev onu bir proyekt kimi, yəni hazırlıqlar gedəndə Damla elə hıçqıraraq oxumurdu. Maraqlıdır mənə. Ki, indi baxıb deyir, bu odur mu? Ola özündən soruşarsın. Təbii.
Yəni deməyim odur ki, indi söhbət Rəhmandan düşdü. Təbii yaxşını dediksə, təbii tənqidi də demək lazımdır. Tənqidi də həqiqətən çox böyük bir təhlükədir o ifalar Azərbaycan dinləyicisi, musiqisi üçün çox böyük bir faciədir. Təhlükə yox, təhlükədən keçib artıq bir faciədir. Həmin mahnılar, həmin ifa tərzi bizim musiqimiz və dinləyicilərimiz üçün artıq bir faciədir. Mahnılarınızdan danışırdınız söhbətiniz şaxələri. Mahnı, mən həmişə yenə deyirəm, bu mahnı yəni bir musiqinin başa gəlməsi üçün ən aşağısı 2000 manat pul gedir. Yəni bunun aranjmanıdır, studiyasıdır, bəstəkarıdır. Yəni, baxır da elə bəstəkar var ki, deyir, mən 5000-ə verirəm. Bu yalan nədir? Mən 5000 verə bilmərəm musiqiyə. Çünki mənim sponsorum yoxdur. Bax, toylara da getmişsiniz. Biz toylara gedirəm. Amma öz janrımı oxuyuram, İradə xanım. Mən yəni sırf öz musiqimi təbliğ edən müğənniyəm. Mən kütləni... Amma bugün toy bazarını zəbt etmiş müğənnilər qədər tələbat düşünürəm ki, yoxdur. Artıq demirəm mən sizə. O qədər insanların şuurunu, o qədər insanların zövqünü viruslar zəhərləyib ki, çaşqınlıq içindədir insanlar. Artıq seçə bilmirlər ki, kim kimdir. Bilirsiniz, sanki bu virus gözə də təsir edir. Gözə pərdə çəkir bu virus. Mən bu dəhşətdir, Adı xan. Yoxsa mənim, yəni Rəhman özü deyir ki, deyirsən, bundan əvvəl çox toylara gedirdim. Mən həmişə öz musiqimi təbliğ etmişəm, İradə xan. Mən gedib oxuyaram, Bakı şəhər oxumaq olar. Yəni bu Tofiq Quliyevdir, bunu oxumaq olar. Bir dənə oxuyaram. İşlərin incidəndə oxumursunuz. Yox, mən elə şey oxumuram. Yalan necə danışırım sizə ki, oyuna gülüm güldəsində oxuyuram. Ya budur gəldi bahar fəsli. Yəni gözəl musiqilər, amma mənim sənətimə uyğun deyil. Və ümumiyyətcə görüntümə uyğun musiqilər deyil. Toyda qəbul edirlərmi? Hə, qəbul edirlər. Mən yarım saat oxuyuram. Bilirsiniz necə? Necə ki, şirniyyat gətirirlər, bəylə gəlin kəsir. Bizim musiqimiz o şirniyyat kimidir. Bu gərək yarım saat. Dincəlir də insanlar. Sakitlik əmələ gəlir. Bir yarım saat oxuyuram, insanlar əl çalır, alqışlar, ayağa durub alqışlar, əl çalır insanlar. Əslində bugün toylarımızda o qədər qara güruh, səs, küy var ki, əslində o elə dincəlmək, yarım saata ehtiyac var. Alqışla da yola salırlar. Hər oxuduğum əsərdən baxanda alqışla yola salırlar mən. Yəni, nə yalan danışır? O, sənətçi üçün çox böyük bir, bilirsiniz, psixoloji bir şeydir ki, səni alqışlar. Və mən çox xalq artistləri görmüşəm, mənimlə bərabər toylaşır. Onlar alqışlamayıblar. Və onlar pərt olublar. Mikrofon səsini alıblar. Musiqiçilərə deyirlər ki, dağılın. Və belə şeylər olub. Amma yenə mən öz musiqimi icra etmişəm. O olmasın, qoymuşam, oxumuşam. Yenə diskdən oxumuşuq. Yəni, minusun üstünü oxumuşuq. Yəni, plus da oxumuşuq. Amma sizə nə deyim, o müğənnilərin cılızlığını görmüşəm. Hansı ki, xalq artisti deyir gələndə, belə baxmışam, demişəm, ay Allah, bu xalq artisti adına, əgər özünü bu qədər zəif hiss edirsə, bu alqışla, halaldır onunda. Qısqanclıq yaranır. O bədbəxtçiliyidir onun. Yoxsa paxıllıq. O həm qısqan, həm paxıllıqdır. Bilirsiniz, onun acizliyidir o. Demək, o adam hələ formalaşmayıb. Özünü görmək istədi, amma görə bilmədi. Formalaşmamış bir şəxsdir o. Da dəhşət budur. Tez-tez mi qarşılaşırsınız belə anlarla? Olub. Əvvəllər daha çox olub. İndi toylar azalıb, deyə daha qarşıla bilmirik. İndi toylar heç onları da aparmırlar. Xalq artistlərini da aparmırlar. Çünki artıq... Toyu o viruslar idarə edir. Ancaq virus. Razıyam sizlə. Ancaq viruslar. Sənət aləmində dostunuz varmı? Sənət aləmində dostum varmı? Sənət aləmində... Dost sözü böyük sözdür, Adə xanım. Dost sözü Quranda Allah-u Teala İbrahim Peyğəmbərə dostum deyib. O söz məni çox düşündürüb. Yəni, bilirsiniz də o hansı anda olub onun dostluq? Bilmiyorum, bəlkə də nə siz bilirsiniz. İbrahim Peyğəmbərə Nemrut ateşə atanda Cəbrail əleyhissalam nazil olub həmin anda mələk və deyib ki, sənin Allahdan bir istəyin varmı? Çölü İbrahim Əleyhisselam ateşə düşür artıq. Deyib ki, mənim səndən heç bir istəyim yoxdur. Amma o özü bilir mən nə hansı haldayam. Və həmin anda Allah tanıdı İbrahim dostumdur deyib mənim. Yəni o Cəbrail Əleyhisselamın heç nə istəməyib o anda.
Hansı ki Cavid deyir ki, nəsə bir sözüm varsa mən Allaha çatdırım. Deyib, mənə sənlə söz çatdırmağa ehtiyacım yoxdur Allaha. Artışa düşür insan. Baxın, dostluq anı çox böyük andır. Dost sözü böyük söz. Dost səni ateşdə qurtarar. Amma mənim qardaşlıq elədiyim insanlar var sənət aləmində və çox istədiyim insanlar var sənət aləmində. Həqiqətən də onların deyəcəkləri Rəhman, hə, bəli, Rəhman, mən onun qardaşım kimi çox istəyirəm. Var. Çünki mən biləm ki, o insanlara ateşə düşsəm, o məni ateşdən çıxardır. Rəhmanım, mən də şəxsən tanıyıram, ona böyük hörmətim var. Yəni, o dostluq, yəni... o qardaşlıq, bax, aha. Məhz o, sırf o səmimiyyət deyirsinizsə, o qardaşlıq onlandır. Yəni, sənət aləmində dostluq etmək, o çox gülüncdür. Çünki orada insanlar hamısı məkirlidir. Yoldaşlarınız deyək. Yoldaşlarımdır, sevirəm hamısını, çox hamısına hörmətim var. Viruslar. Yox, viruslarla mənim nə işim var. Mən də xəstələndirmək istəyirsiniz. Yox, mən virus, amma var. Mən həmişə deyirəm ki, iki nəfər müğənni var. Həmişə mənə deyir ki, adam deyə bilərəm. Ya, Nadir Qafarzadadır, bir də Rəşad İlyasovdur. Həmişə mənə deyirlər ki, niyə sən daha çox oxumursan? Yəni, heç bir müğənnidə bunu mən eşitməmişim. Və mən bu məqamda çox istəyərdim. Nadir Qafarzadənin adını çəkdiniz. Nadir Qafarzadə elə bir müğənnidir, ifaçıdır ki, o, mən onun qədər çalışan, cəhd göstərirəm məhz klassik musiqiyə, məhz peşəkar musiqiyə, məhz akademik musiqiyə cəhd göstərən, yəni o show biznes deydikləri aləmin içində ikinci bir ifaçı mən hələ ki görməmişəm ki, bu qədər istəyir ki, çünki məsələn Cangir Cangirovun Füzuli kantatasını çalışdı, oxusun. Digər bir çox əsərlərə müraciət elədi, oxusun. Hansı ki, onun üçün də maraqsız ola bilərdi. Amma yeri gələndə... Yox, bəyənmədiyim ifalar da çoxdur onun. Yəni, Nadir Qafarzadı mən çox, çox söyləyim, amma fövqəladə bir səs olmadığına yox, baxanda, fövqəladə səs... Amma bu adam çalışır. Mən onu qeyd eləmək istəyirəm hələ. Fövqəladə bir səs də olmasa belə, amma bu insan çox çalışır ki... Çox çalışır. Məhz akademik oxusun. Mən Nadiri həddindən artıq çox istəyirəm. Yəni, o həddindən artıq onu və onunla çox səmimiyyəm. Nadir çox sevir klasik musiqini. Bilirsə, sadəcə, o bilir ki, o bilir ki, o bir dəfə dedi ki, mən opera oxusaydım, düz oxuyamaz, opera oxumaq səs lazım. Deyil, mən az qalardım. Və orada mənim alacaq ki, bax, Ülvidən soruşur. Məndən niyə soruşsan? Sual o boyda opera müğəllərim var. Yəni, İradə xanım, çox maraqlıdır. Mən onu həqiqətən də çox istəyirəm. Yəni, çox səmimidir. Nadir göründüyü kimi bir insan deyil. Ha, görüntü olaraq, yəni həmişə emosional görünür. Çox emosionaldır. Təbii, maraqlıdır. Xanım ifaçılarla dostluq münasibətinizin, Xumar Qədimova ilə duet ortağınız olub, yəqin ki, o yoldaşlıq münasibətiniz qalıb. Onların mən sözünüzü qoymuram tamamlayasın, elə bəli-bəli deyirəm. Buyurun, buyurun. Rəzə Sülülfi danışmaq elə yer axtardı, gəldi, ürəyini açdı. Amma mən həqiqətən də, yəni çox istədiyim insanlar var, o da onların içərisində. Yəni, çox istədiyim insanların içərisində. Matan, heç də Matan bacısı, mən həmişə deyirəm ki, əgər Xumar Matan oxusa, yəni, İmam sənin oxumağına ehtiyac olmayacaq. Ha, yəni, həqiqətən də yaxşı səsi var. Matanın səsi... Elə mahallar oxuyur ki, Matan düzdən baxsan, deyirsən ki, qorxursan Matana ki, bu oxusa, şey alın. Yəni, həqiqətən də çox istədiyim insanlar. Matan heç də, Matan o ürəkdə, o başqa. Duet təklifi növbəti olubmu? Duet təklifi deyəndə ki, ən çox belə duet təklifləri nəfəmir. Olub, mən sadəcə onları dəyərləndirəndə, fikirləşəndə mən deyirəm ki, bunu dəyərmi oxumağa? Məsələn, kimdən təklif olunur? İstəmirəm, adlarını səkim edəm, xanım. Deyəcəm ki, gündəmində viruslardan... Çünki mənim növbəti sualım elə... Viruslardan biridir. Ha. Mən istəmirəm.
Desin, deyəcək, mənlə gündəmə gəldim. Sən deyəcək, təzə psixoloq olub. Sən soruşma olmasa ki, bu dünyanın harasında sənə tanıdık, sənlə gündəmə gəldim mən. Bunu, yəni, Əzizə Mustafazadə haqqında, bəli, oxumaq istəyirəm Əzizə Mustafazadə. Yəni. Və buradan mən deyirəm. Mən duyet oxumaq istəyirəm onunla. Çünki mənim üçün qeyri-adi müğənnidir. Mənim üçün qeyri-adi diapazona sahib olan müğənnidir. Hansının ki, burada qədrini bilmədilər. O musiqi duyma, o Vaqif Mustafazadə Vaqif Mustafazadə artıq bir qıraqda qalıb. Əzizə Mustafazadə ondan öndədir. Hollywoodda, kinolarda, titrlarda onun musiqisi gəlir. Musiqiləri səslənir. Yəni, artıq Vaqif Mustafazadə o ikinci plana keçir Əzizə Mustafazadənin qarşısında. Yəni, bu fakt. Amma bilirsiniz, mən burada oxuya biləcəyim bir o səs diapazonu belə möhtəşəm belə çox. Elə mən onu bax sualımı ora gətirmək istəyirdim. Hansı ifaçı sizə duet ortaqlığı təklif etsə imtina etməzsiz? Bilirəm çoxuna imtina yəni etiraz edərsiz. Bəs hansına? Kimə? Kimə etmərəm? Nəfər Aygün Bayramova, Səhiləm oğlu. Yəni bu sırf muğam ustadlardır bunlar. Nəzakət Teymurovadır. Sonra mənim öz sənətimdən Qərinə Kərimovadır. Xalq artisti. Şahlar Quliyevdir. Bu insanlara imtina eləmək olmaz. Hərçənd ki, bu insanlar yəni bu bugünkü deyilənə görə yəni bu gündəmdə, bunların heç biri gündəmdə yoxdurlar. Amma bunlar sənətkarlardır. Amma sırf yəni şou tərəfdən deyirsinizsə, mən məmnuniyyətlə Əzizə Mustafazadənin oxuyardım. Yəni sırf o səsin diapazonunun göstərilməsidir, sırf o səsimin gücünü göstərə biləcəyim bir müğənni ilə yəni onunla məmnuniyyətlə oxuyardım. Peki, o, təklifi özünü söyləsiniz. Mən təklif edirəm, mən. Yox, yazılı xanım, şəkildə. Təklif edirəm. Təbii ki, amma yazılı şəkildə hər halda Əzizə xanımın, mən sonuncu dəfə Azərbaycanda konsert, Yaşıl Teatrda konsert oldu. Sevə-sevə gedib izləmişdim, dinləmişdim. Hər halda onun böyük bir komandası var. Onlara müraciət etmək olar ki, yəni belə bir Azərbaycan musiqisi üçün də uğurlu bir proyekt olar düşünürəm. Məmnuniyyətlə. Yəni sizdən də əgər sizdə onun yəni mail varsa, yəni hər hansısa bir adres ünvanı varsa, məmnuniyyət alıb onu yazaram məktub. Nədən də olmasın? O yəni gərək elə yazsan ki, görsün, yəni onun köməkçisi, prodüseri gərək görsün ki, onu cavab versin. Yəni elə belə yəqin ki ola bilər, buradan da görə bilər. Biz təklifimizi elədik. Təbii, ola bilər, təbii. Hər halda kifayət qədər izləyicilərimiz təbii var, ki. Ola bilər. Elə onun komandasından da kimlərsə izləyir. Təbii ki, mən düşünürəm ki, yəni həqiqətən də Azərbaycan musiqisi üçün maraqlı bir proyekt olar əslində. Çox. Çox maraqlı olar. Ülvi, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Vaxtınızı ayırdınız, gəldiniz bizimlə həm söhbət oldunuz. Azərbaycan musiqisindən musiqimizin bugünkü problemlərindən danışdıq. Mən də təşəkkür edirəm dəvətinizə görə, diqqətinizə görə və sizin həqiqətən də bu verilişinizin sədası çox yəni sosial deyək də indi sosial şəbəkələrdə çox yayılıb, çox yəni insanlar məmnuniyyətlə izləyirlər və dinləyirlərsə sizi. Demək, bu bir göstəricidir ki, cəmiyyət korlanmayıb. Sadəcə cəmiyyəti korlamağa çalışırlar. Və mən o cəmiyyəti hansı ki korlamayıb, mən onlara təşəkkür edirəm. Hələ tam heç nə itirməmişik demək olar. Demək ki, hələ tam itirməmişik. Bu çox böyük ümiddir, amma gərək biz bundan istifadə edək ki, o cəmiyyəti bu saranca deyirlər, taxıla düşür. Saranca bu bir növ bizim dildə bilmirəm onun adı necədir o taxılları məhv edir, ümumiyyətlə bütün hər şeyi məhv edir yolunda nə varsa və nə qədər ki o qalan bu sağlam taxıllar var onları qorumaq lazımdır cəmiyyətdə
razıyam sizinle, bir daha teşekkür ederim. Ben de teşekkür ederim size. Əzizləyicilərimiz, üzrə layihəsində bu dəfəki həmsöhbətimiz opera ifaçısı Ülvi Qılınç idi. Sağ olun, sağlıqla qalın.